Lebap elaytının köytündə Kerki Qara yolunun uğrunda iki avtomobil ulovunun pet-pet çaqışmağı nəticəsində bolan yol hadisasında bir polisiya işçisi öldü və başqa 3 adam yaralandı. Bu barada Azadlıq Radiosunun haberçası ve ətibarlı çeşmeleri 25-ci apreldə Sevitdən məlumat Yol heəkçili geçen hepptəning şenve günü 20 aprelde sağt 16-1010 tör güne bodu. Yol hadisiyasini polisiyasının bir işkəri tarafının yo korutillikə dolondurlayanan logun yollung beylik tarafına geçip öngününn gelə xsususu taksi bilən PTP e çaqışma səvbəp yar. Dip yağdaylardan habarlı çeşməmiz aytdı. Uruyunun neticesinde polisi işhər tarafından dolondurlayan ulu yoldan çıkıp ağdırıldı. Vakada polisi işhəri helak boldı. Köytün dağı etrafının Mağdanlı kerki etrafına baryan xüsusi taksi uluğundakı iki yolu uçı yaralanıp, olorun bedeninde dövü gencikler emile geldi. Kireyni yolu uçı qatna diyan sürücünün sağlık yağdayı hem ağır dəyəli, yönü onun ulu ören ulu ziyan ulu Afuloğu görür yağlı del deyip Çeşməmiz belli onun taseklamaağına öğrenra yol hellakçiliğine sebep polisi poliçe işyri bolon pursadunda serhoş yavday gulluk bulluk ve viessini yerine yetiri yererde Şol sebeple etraf polisi bölümü yol helakçilığının üstünü yapmağa çalışarı ilkvada huzuusu taksiyenin eysi yol hadisasında özünün hiçili günəsinin yokduğunu aydıp polite işerrlerinden ulounu becertmağı kömük sonraya Yönü olur onu eger dava etsen ya da bir yerde politi işgarının içkili dığını aitsan onda qalın ömrünü masin sürdürtmers ve türme basarız deyip korkuzdular deyip etraf politiasındakı ıltıvarlı çeşmemiz belledi. Onun tasdiklama unura bolun vaka qağiz yüzünde hamala politi işgari ulu yolun üstünde yol helakçilini uçrap ulu ulu ağdırlı edilip ağdırlı Resmi namalarda onun içkili dügü görközülmeyer. Yerli hastahana da yol helakçiligini bedenine şikayet eten yol uslar hamalı öyleri yıkılıp ayağını ve beyleki yerlerini dövün yal edilip görközüldü. yerli ve etra polisiyatının yokuru dereceli işgarları öyelerini gep gelmezlik eyleyen ve zipelerine ziyan yetmezlik üçün etdiler. Yoksam yol helakçiliginin nehili bolonluğunu vakanın bolonu vaatını polisi işgarinin terhoş yağdaydı dığını sevittak şemme adam biliyar. Dip ıtıvarlı çeşməmiz belli de. Ol yol helətçiliğində yol olan politi işərinin 1991-ci yılda doğulunduğunu ve iki çağanın qaqası dığını him aytdaya. Adatlı qoopsızlı anadalar sebəbli onun şahsiyyətini anıqlayan beylik mağlumatları bermekdən saqlanyarı. Redaksiyanın vaka ve yukorda beyan edilen yağdaylar varada köytün dağ kerki etrap politi bölümlerinden şolsanda politi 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 almak sinanşıkları ungin netice bermedeye.